Bakıda intihara cəhd edən 5-ci sinif şagirdi Fatimə Kanal 13-ə müsahibə verib və onu intihara sövq edən məktəb müəllimlərindən danışıb. Fatimənin sözlərinə görə məktəbdə müəllimlər onun atasının kasıb olduğu üçün onunla pis rəftar edirlər. Həmin görüntüləri təqdim edirik. Fatimə Şamxal qızı, 15 yanvar 2008-ci ildə doğulmuşam. Ali təhsilimi 109 saat tam orta məktəbdə almışam. Müəllimə ibtidai sinifi bitirdikdən sonra 5-ci sinifə keçəndə müəllimələr mənə pis davranmağa başladı. Çünki müəlliməm dəyişildi. Müəllimə məsəl üçün başqalarla ayrı seçkili edirdi məni. Məsəl üçün birinin pulu var idi ondan. Onunla yaxşı davranırdı, qızım, nə bilim, ürəyim, canım. Belə danışırdı, mənimlə kobud rəftar edirdi. Gəlib bir neçə dəfə mənim kalqutkama bir söz demişdi. Uşaqların arasında mənə qədər demişdi ki, sən kalqutka olan yoxdur əngibə, sənin əngibə olan kalqutka yoxdur, sən tapa bilməyəcəksən kalqutka. İndi bir neçə dəfə mənim uşaqların arasında təhqir eləmişdi. Uşaqlar mənə də həmişə gülürdülər. Azərbaycan dili müəlliməsi Azərbaycan Bahar Haqverdiyev mənə bir dediyiniz sinifin uşaqların arasında pisişdirdi. Dedi ki, tapışırdım, bir ikisini başa düşmürdüm deyə yaza bilmirdim. Tapışırdı, yazmıyıb deyirdi. Uşaqlar da ondan sonra məndən uzaqlaşdılar. Uşaqlar arasında fərqlilik gördüm. Mənim sinif rəhbəri Nigar Məmmədova mənim kobud rəftar edirdi, başqalarla yaxşı rəftar edirdi. Məsəl üçün, mən qıraqdan durub baxırdım, görürdüm ki, kimin pulu var, onunla yaxşı rəftar edirdi, mənimlə pis rəftar edirdi. Mənim bir neçə dəfə gəlib yubqamı dartırdı, mənim yubqam yəni uzundur. Deyəm, qısa deyil ki, qısa olsaydı, yəni müəllimə gəlib dartardı. Amma ki, qısa deyildi, uzun idi mənim yubqam. Gəlib bir neçə dəfə dartırdı uşaqların arasında. Mən neçə dəfə sinifdə oturub baxamışam. Fatimə qeyd edir ki, onun dərs vaxtı vəziyyəti pisləşib və müəlliməsindən evə getmək üçün icazə istəyib. Lakin müəllim onu acılayıb və ona aktyorluq eləmə deyib. İkinci gün müəllimimizin dərsi idi, üçüncü dərs. Getdim müəllimə, dedim ki, mənim ürəyim bulanır, halım yoxdur, evə göndərin. Mənə dedi ki, mən səni evə tək göndərə bilmərəm də. Mən də dedim ki, mənim ev yoxdur, göndərin. Yəni, qoşumuz var, yaxındır, bizə mənə hazırlıq deyir. Yəni ki, Cəsim mənim götürsün o, heç olmasa da yəni atam işdən gəlib götürərdi məni. Yəni, mən dedim ki, mənim mənə göndərin, halım yoxdur. Mənim də halım olmadığı zaman dərs danışa bilməm, gəlir bir 200 dəfə oxuyum. Xəstəxanadan ayılandan sonra, sənə hansı müəllimlər yaxınlaşdı, nələr dedilər? Xəstəxanadan çıxanda 4 gün xəstəxanada qaldım, sistem altında, iynə vurdular. Yəni, elə bildim ki, 17 saat keçirdim üstündən, koma dolandı da. Elə bilmirdim 17 saat keçirdim üstündən. Elə bilirdim 5-6 saat keçirdim. Gəldim, 4 gün orada qaldıqdan sonra gəldim evə, müəllimələr onda gəldilər. Sadəcə o internetdə oxumuşdum ki, müəllimə demişdi ki, hər deyilən söz yalandır. Yəni, müəllimə mənə yalan çıxarmaq istəyirdi. İnternetdə oxudum saytda.